Sarah!
process at the most. Thank you.
Mən ilk öncə istəyərdim həm öz adıma, həm musiqiçi dostlarımız adına, həm də Azərbaycanımız adına sizləri salamlayım. Və Bratislava çox gözəl bir şəhərdir. Həqiqətən burada bizi vali edici oldu bizim üçün. Bunun üçün biz Cəlal müəllimə təşəkkürümüzü bildirmək istəyirik. Bir alqışlar rica edirəm sizə.